Mən bura gözəl sənət dostum, sizlərin sevimlisi, hamının sevimlisi, Azərbaycan Respublikasının əməkdar artisti Manaf Ağayevi bura dəvət edirəm və sizə deyəcək, ay canı yanmışlar, yaxın oturun. Hoş gəldiniz, hoş gəldiniz. Mən də bütün bacıları, anaları, bütün qadınları təbrik edirəm qabaqdan 8 mart gəlir, başda siz olmadan. Çox sağ olun ki, mən də dəvət eləmişiz. Həyat yoldaşınızı, qızınızı da elə bizdən təbrik edirəm, təşəkkür edirəm. Cəmatın istəyi ilə, yəni bizim tamaşaçılar, yenə deyirəm ki, bizə qoşulun, 500044 bizim şəhər nömrəmizdir. Manaf bəy, həqiqətən deyirəm, çox müğənnilər burada olub, amma hər dəfə zəng eləyirlər, sizi soruşurlar ki, Manaf bəy, haçan gələcək, haçan gələcək. Manaf Azərbaycanda çox az olur, olanda da toylarda olur. Rusiyanın bütün şəhərlərində, hər yerdə Manaf Ağayev istəyirlər, Manaf Ağayev gözləyirlər. Çox sağ olun, canım. Hoş gəldiniz, sizdən bir mahnı hədiyə gəlsin mi? Bəli, bir mahnı gəlir. Elə yeni mahnıdır yoxsa mahnıdır, sizin yeni mahnıdır, yeni mahnıdır, mahnıdır, elə bayramla bağlı olan çok bir mahnı. Gəlsin, bayram mahnısı Manaf Ağayevdən gəlir. Elit şouda ilk dəfə olaraq səslənir, deyil mi? Bəli. İnşallah hit olacaq, inşallah. Hoş geldiniz. Sefa getirdiniz. Her vakit. Eyleşe söhbet edeyek. Sultanın mikrofonu açıldı mı? Açtı.
1. Açıqdır, açıqdır. Siz danışın, mikrofon açıqdır. Mən qarşıda gələn 8 mart münasibəti ilə bütün Azərbaycan qadınlarını təbrik edirəm. Təşəkkür edirik. Arzum odur ki, buradan bütün hər kəsi salamlayıram. Arzum odur ki, inşallah bu Elit Show gələcəkdə xaricdə də yayınlansın və xaricdə yaşayan Azərbaycanlılar da gələn ayda yayınlanacaq. Burada yox, başqa binaya köçürük. Gələn ayda bütün dünya izləyəcək. Və çox sevinirəm ki, burada gözəl bizim sənətkarımız Manaf Ağayev, Cəmilə xanım, siz başda olmağına fəxr edirəm ki, belə sənətkarlarına bir verilişdəyəm. Çox sağ olun, uğurlarınız bol olsun. Təşəkkür edirəm. Sultan bəy, həmişə efirdə olanda, həyatda olanda başqa görəsiniz. Efirdə olanda sıxılmayın. Mən bilirəm ki, bu yaxınlarda Röyanın konsertini təşkil elədiniz Amsterdamda. Ondan qabaq bütün Aygül Kəzmovanın konsertini eləmişdiniz. Sonra kimlərin, xalq artistlərinin, indi Flora xanımı. İlham Məkuleyeva, doğrudur. 2008-ci ildə bizim Respublikamızın xalq artisti, belə deyim, Türk dünyasının kraliçası İlhamə Quliyeva başda olmaqla bir daha bir və bir başqa müğənnilərlə birlikdə biz İlhamə İrəli kampaniyasını Avropada təşkil eləmişəm. Bununla da fəxr eləyirəm. Ezra Seycan da var yadımda. Natıvan Həbibi və s. Aslan üçün. Biraz ürəklə danış. Çünki insanlar var, heç eləməyiblər. Ay, bax, belə olsun. Elə danışırlar ki, Manaf bəy, bu adamda o qədər təvəzzükər, o qədər sadə insandır ki, elədiyi işi də demək istəmir. Bir danış söhbət elə cəmaçısın. Mənim ən böyük uğurlarımdan biri elə bizim Respublikanın doğrudan seçilən, sevilən müğənnisi, gənc də olsa belə, Röyay xanın, gənclərin sevimlisi Röyay xanın dekabrın birində Hollandiya, yəni Niderland krallığında böyük bir solo konserti oldu. Ondan sonra martın 15-i, 2013-cü ildə bizim xalq artisti Flora Kərimova və digər müğənnilərin reklamları. Açan olacaq Flora xanımın. Martın 15-i, 2013-cü ildə. Yeni il, Noruz bayramı. Noruz bayramı. Avropada yaşayan.